Sağ olsun devletimiz, sayıb bizi, saya getirir bizi. Həmişə nəzərləri üstümüzdədir. 224 şəhid hərbi qulluqçu üzrə 281 vərəsəyə bir dəfəlik ödəmə veriləcək. Sözü gedən şəhid yaxınlarından biri də Natella Mirzəyevadır. Şəhid Elmar Mirzəyevin anası. Heç mən bilmirdim, xəbərim yoxdur. Televizorda uşaqdır ki, biz mama bir dəfəlik şey verirlər. Çox böyük təşəkkürlər eləyirəm. Həm prezidentimizə, həm də Mehriban xanıma. Bugün Elmarın şəhid olduğu gündür. Anası 26 il sonra belə 22 yaşında həlak olan oğlu haqqında göz yaşı ilə danışır. Onu unutmayan təkcə anası deyil, həm də dövlətidir. Ölümündən sonra şəhid Elmar Mirzəyevin adı oxuduğu Türkan qəsəbəsindəki sağlamlıq imkanları məhdud uşaqlar üçün 6 nömrəli Respublika xüsusi internat məktəbinə verilib. Ona hər il anım günü eləyirlər. O məktəbi, o hələnçi ki, onlar təmir eləyiblər, bərpa eləyiblər, təmir yox. Avropa stilində, çox gözəl. Xatırladaq ki, Prezident İlham Əliyevin imzaladığı fərmana əsasən 1997-ci il avqustun 2-sinə dək Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların vərəsələrinə 11 min manat məbləğində bir dəfəlik ödəmə verilir.